Azərbaycan Ermənistan sərhədində tərtibat törətməyə çalışan erməni hərbiçilər bölgələrini tərk ediblər. O, xazı məlumatda görə bununla bağlı sosial şəbəkələrdə video kadrlar yayılıb. Kadrlardan görünür ki, qorxub qaçan ermənilər dadalandıqları vagonu tərk ediblər. Azərbaycan hərbiçiləri isə həmin vagonu dərəyə aşırıblar. Şu. Rol ver bunu. Rol ver kömür. Rol ver bunu. Rol. Rol. Kaçıran. Ne geldi? Dur dur dur. Asta! Yalab Azerbaycan ordusunun da. Daha mabrelden zaten bileyim.